Dəfələrlə mətbuatda məmurların, icra başçılarının özbaşınalığı, xalqa laqeyd münasibətləri, eləcə də sahibkarlara verilən mənəvi və maddi əziyyətlər barədə məlumatlar dərc olunur. Ölkə başçısı məmurların, xüsusən də icra başçılarının yerlərindəki fəaliyyətlərlə bağlı verilmiş tapşırıqların icrası zamanı, yol vermiş nöqsanların tez bir zamanda aradan qaldırılması ilə bağlı tapşırıqlar verib. Ölkədə görülən sayısız uğurlu işlərin fonunda məmurların və dövlət qurumlarının icra başçılarının yol verdiyi ciddi nöqsanlar vətəndaşlarda süni narazılıqlar yaradır və görülən işlərin də üzərində kölgə salır. Hər il milyonlarla manat əhalinin rifahının xidmət sahələrində inkişafın artırılması üçün ayrılır. Nəticə isə göz qabağındadır. Ölkədə bu özbaşınalıq daha çox əyalətlərdə görünməkdədir. Tok TV-yə gələn şikayətlər bunun sübutudur. Sahibkarlar borc xərc edib, kredit götürüb, üstəlik min bir əziyyətlə məhsul yetişdirir. Lakin sahibkarlar məhsulun əldə edilməsi, eləcə də satışında icra məmurları tərəfindən süni maneələr yaradıldığını deyirlər. O cümlədən, kəndli min bir əziyyətlə öz təsərrüfatını genişləndirməyə çalışır. Yerlərdəki məmurlar əkinçini texnika ilə təmin etmir, təsərrüfatın suyunu vermir, əvəzində isə pul tələb edir. Bu azmış kimi, əhalinin haqqını yiyərək harınlamış məmurlar insanlara xidmət əvəzində kobud davranır. Üstəlik, həmin məmurlar dövlətin müəyyən vəzifələrinə öz qohum əqrabasını təyin etdirir. Bu da əlavə korrupsiya və özbaşınalıq hallarının artmasına səbəb olur. Yəni, ümumi desək, xalqın malını, sərvətini talayaraq özlərinə xoşgüzəran quran bir çox icra başçıları açıq-aşkar şəkildə insanları təhdid etmək və hədələməkdən belə çəkinmirlər. Məmurların, xüsusən də icra hakimiyyətlərinin xalqa laqeyd münasibətləri əyalətlərdən gələn şikayətlərdən də görmək mümkündür. Belə ki, vətəndaşların daha çox narazı qaldıqları bu rayonların icra başçılardır. Yardımlı, Masallı, Bərdə, Ağdam, Tərtər, Şabran. Paytaxtda da şikayət az deyil. Mətbuatda daha çox Nizami, Xətai, Binəqədi rayonlarındakı laqeyd xidmət bir yana ağac soyqırımı ilə bağlı narazılıqlar dərc olunur. İcra hakimiyyətlərində büdcə vəsaitlərinin xərclənməsində problemlərin olması, icra olunan layihələrdə dəyərindən artıq vəsaitin xərclənməsi və rəqəmlərin şişirdilməsi və s. kimi hallar haqqında tez-tez məlumatlar yayılır. Axı, heç kim ayrılan vəsaitlərin nələrə xərcləndiyini bilmir. Ekspertlər də bildirirlər ki, dövlətin ayırdığı vəsaitlərin təyinatı üzrə xərclənməsi üçün vahid sistem və elektron büdcə tətbiq olunmalıdır ki, alınan, xərclənən hər manatın hesabatı dəqiqliklə aparılsın. Ekspertlər onda qeyd edirlər ki, ümumiyyətlə icra hakimiyyəti ləğv edilməli, bütün səlahiyyətlər bələdiyyələrə verilməlidir. Çünki bu təcrübə Avropada uğurla həyata keçirilib və əhalini bütün xidmətlərlə təmin edirlər. Çünki bələdiyyələr seçki yolu ilə seçilirlər və xalqa hesabat verirlər. Buna misal Türkiyə təcrübəsini də göstərmək olar. Məhz son illərdə icra orqanlarına ayrılan subsidiyaların azaldılması, eləcə də onların səlahiyyətlərinin azaldılaraq komitə və nazirliklərə verilməsi yaxın gələcəkdə icra hakimiyyətlərinin ləğv olunacağı ehtimalını artırır. Bundan əlavə, yerli icra hakimiyyəti orqanlarında rayon mərkəzlərinin və şəhərlərin abadlığı, rayon, şəhər ərazisindəki inzibati binaların, yəni xəstəxanaların, məktəblərin, mədəniyyət müəssisələrinin, icra hakimiyyətlərinin inzibati binalarının və digər sosial obyektlərin, habelə yolların təmiri və tikintisi üçün ayrılan vəsaitlərin təyinatına xərclənməsi üzrə aparılan nəzarət tədbirləri ilə yerinə yetirilmiş kimi göstərilən işlərin həcminin əsassız olaraq artıq yazıldığı müəyyən olunub. Bu barədə Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidmətinin bu ilin birinci yarısında apardığı nəzarət tədbirlərində bildirilib. Aparılan yoxlamalarla, habelə müəyyən edilib ki, yerli icra hakimiyyətlərində, yəni təyin edilən rəhbərlik tərəfindən keçmiş rəhbərliyin fəaliyyəti dövründə aparılan təmir və tikinti işləri heç bir sənədləşmə aparılmadan, yəni səbəbi göstərilmədən sökülür və ehtiyac olmadığı halda onların üzərindən yenidən təmir işləri aparılır və bu da büdcə vəsaitinin səmərəsiz xərclənməsinə, habelə əvvəlki rəhbərlik tərəfindən həmin işlərə xərclənən vəsaitlərin nəzarət tədbirlərindən kənarda qalmasına gətirib çıxarır.